Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pult arxasında Minə xanım Mamayeva. Mahaçqala şəhərində Dostluq evində Dəmir Qapı Dərbəndin 2000 illik yubileyi çərçivəsində təşkil olunmuş elmi konfransda Ümumdağıstan vəhdətinin formalaşmasında tarixi ənənələr üzrə fikir mübadilələri aparılıb. Tədbir Respublikanın Tarixi Mədəni Cəmiyyəti, Rusiya Elmlər Akademiyası, Dağıstan Elmi Mərkəzinin Etnosiyasi Tədqiqatlar Regional Mərkəzi və Dağıstan Aulu Etnografik Kompleksinin təşəbbüsü ilə çağırılıb və Respublika rəhbəri Ramazan Abdulatipov tərəfindən dəstəklənib. Elmi konfransda Dağıstanlı tarixçi dərbəndşünaslarla yanaşı Vladikavkazdan, Grozny və Rostov-Don şəhərlərindən qonaqlar da iştirak edib. Plenar müşavirə gedişində tədbir iştirakçılarına Dərbəndə həsr edilmiş filmdə nümayiş etdirildi. Konfrans öz işini seksiyalarda, regionun tərəqqisi çərçivəli müxtəlif mövzularda da davam etdirdi. Rusiya Federasiyası Müdafiə Nazirinin müavini Yuri Borisov, Federal Sənaye Nazirinin müavini Anatoli Gulyayev, eləcə də Müdafiə Nazirliyinin Dövlət Müdafiə Sifarişlərinin təmini üzrə Departamentinin rəhbəri Andrey Vernigara iş səfəri ilə Dağıstanda olmuşlar. Nümayəndəlik Dağdizil zavodunun istehsal gücü ilə tanışlıq əldə etmiş, hazır məhsul ambarları sexlərə baş çəkmişdir. Sonra müəssisənin konfranslar zalında aparılmış görüşdə Müdafiə Nazirinin müavini Yuri Borisov sualtı silah vasitələrinin hərbi dəniz donanması strukturunda mühüm əhəmiyyət kəsb etdiyini vurğuladı. Müdafiə Nazirliyi zavodun istehsal potensialını müasir torpedo nümunələrinin istehsalına cəlb etmək fikrindədir. Əlavə edək ki, Dağdizil zavodu 1932-ci ildən Rusiyanın hərbi dəniz donanması üçün dəniz sualtı silah növlərinin işlənməsi və hazırlanması ilə məşğul müəssisədir. Ölkə ərazisində hər il may ayının 29-u gömrük xidməti veteranlarının günü kimi qeyd olunur və bu əlaqədə SSR-nin və Rusiya Federasiyasının gömrük xidmətində vicdanla çalışan Respublika vətəndaşları şərəfinə Dağıstanın gömrük xidmətində təntənəli qəbul təşkil edilmişdi. Bugünə Respublikamızda Dağıstan gömrük xidmətinin veteranları kimi 260 nəfər qeydiyyatdadır. Onlardan 160 nəfər doğma müəssisədə bugün də çalışır. Dağıstan Gömrük Xidməti Veteranlar Şurasının sədri Natiq Cəfərovun sözləri ilə veteranlar sosial sahədə dəstəklənir və gömrük xidməti tərəfindən onlara hər tərəfli yardım göstərilir. Xəbər verdiyimiz kimi may ayının 27-sində düşən güclü sel yağışları nəticəsində Tlerata rayonunun Ansuq kəndində daş uçqunu baş verdi ki, nəticədə də 50 yaşayış məntəqəsi istiqamətində avtomobil hərəkəti dayandırıldı. Respublika hökumətində Baş nazir müavini Məhəmməd İsayevin və Respublika Fövqəladə Hallar Nazirliyi Nəqliyyat və Yol Təsərrüfatı Agentliyinin nümayəndələrinin iştirakı ilə aparılmış operativ müşavirədə qısa müddət ərzində nəqliyyatın hərəkətini təmin etmək məqsədi ilə müvafiq əraziyə sahə mütəxəssislərinin və gərəkli texnikanın cəlb olunduğu açıqlandı. Təəssüf ki, daş uçqunu hələ də davam edir. Müəyyən məqsədli işlər buna görə gecikdirilir. Onun qarşısını almaq məqsədi ilə ərazidə partlayış işləri şənbə günü may ayının 30-una müəyyən edilib. Bütün işlərə nəzarət üzrə hökumət komissiyasına isə şəxsən baş nazir müavini Məhəmməd İsayev rəhbərliyi edir. Respublikanın Kənd Təsərrüfatı və Ərzaq Nazirliyinin məlumatına əsasən 2014-2020-ci illərə Kənd Təsərrüfatı məqsədli torpaqlarda meliorasiyanın inkişafı üzrə federal məqsədli proqram çərçivəsində cari il Dağıstan 175 milyon rubl vəsait əldə edəcək. Buraxılacaq vəsaiti sahibsiz qalmış meliorativ sistemlərin fərdi mülkiyyədə keçirilməsi, onların inşası, rekonstruksiyası, yenidən texniki təchizatı, aqroməşə meliorativ, fitomeliorativ və mədəni texniki tədbirlərin tətbiqinə yönəltmək planlaşdırılır. Qeyd etmək yerinə düşər ki, müvafiq məqsədlərə federal büdcədən
regionlara istiqamətlənən subsidiyaların ümumi həcmi 1 milyard 865 milyon rubl təşkil edir. Ötən il gedişində isə Dağıstana kənd təsərrüfatı məqsədli torpaqlarda meliorasiyanın inkişafı üzrə federal məqsədli proqram çərçivəsində 475 milyon rubl vəsait ayrılmışdı ki, onun da başlıca hissəsi demək olar ki, 416 milyon rublu meliorasiya obyektlərinin rekonstruksiyasına sərf olundu. Dağıstan Dövlət Aqrar Akademiyası bazasında Şimali Qafqaz Federal Dairəsi Kənd Gənclərinin Forumu təşkil edilmişdi. Forumun məqsədi müvafiq dairəyə daxil regionların kənd yerlərində yaşayan gəncləri üçün aqrosənaye sahəsinin inkişafı üzrə təcrübə mübadiləsinin və ümumi proqramların hazırlığı məqsədli meydançaları təşkil etmək, gənclərə peşə seçimində yardım göstərmək, aqrar peşələrinin nüfuzunun artımına nail olmaq və kənd ərazilərinin inkişafını dəstəkləməkdir. Aqrar təhsil ocaqlarının tələbə və aspirantları, gənc fermerlər, gənclər təşkilatlarının nümayəndələri forum çərçivəsində aparılmış seminar və yarmarkalarda da iştirak etmişlər. Siz son xəbərlərə qulaq asdınız.